Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Binəqədi rayonunda şəhidin nəşi ailəsinə təhvil verilənə dək atası vəfat edib. Oxu az xəbər verir ki, şəhid Vadim Qocayevin nəşi gətirilənə dək atası Alik Qocayev dünyasını dəyişib. Məlumata görə şəhid Vadim Qocayevin həyat yoldaşı hamilədir. Qeyd edək ki, sentyabrın 12-sində gecə saatlarında Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Daşkəsən, Kəlbəcər və Laçın istiqamətlərində geniş miqyaslı təxribat törədib. Bu əməllərin qarşısının dərhal alınması məqsədi ilə Azərbaycan ordusunun bölmələri tərəfindən görülən təxirə salınmaz tədbirlər nəticəsində döyüş toqquşması baş verib. Nəticədə Azərbaycan ordusunun şəxsi heyət arasında itkilər var. Hərbi infrastruktura ziyan dəyib. Təxribata cavab nəticəsində ilkin məlumata görə Ermənistan tərəfi 150-200 hərbçi itirib. Yaralıların sayı bundan bir neçə dəfə çoxdur.